Biz təyin edilmiş yerə hələ gedib çatmamış, artıq mülki geyimli polislər bizim qarşımızı kəsməyə başladılar. Əcəbə, onlar şəhərin mərkəzini mühasirəyə alıblar, polis kordonları düzüblər, yolları bağlayıblar və bu məntiqsizlik nədən ibarətdir? Bizim mitingə icazə vermirlər ki, orada piyadaların və avtomobillərin hərəkətinə maneçilik yaranışa. Biz addımlayanda baxdıq artıq mümkündür, addımlamaq artıq bir-bir zorla bizi tutub maşına, maşınlara aparırlar və sonuncu yəni bir 15 saniyə biz baxdıq ki, artıq irəlləmək mümkündür. Orada bir neçə də azadlıq şüarı səsləndirməyə imkan tapdıq. Mən oradan tutdular mülki geyimli polislər, gətirdilər Nəsim polis idarəsinə. Burada təxminən bir 15 dəqiqə gözlədik, ya yarım saat maksimum belə bilməm. Daha doğrusu, lap dəqiq deyə bilərəm, 15-45-ə qədər. Orada gözləyəndə, mən bilməm, indi polis idarəsində qədər nə vaxt gəlmişdim. Sonra qollarımı qandalıb apardılar bir başqa otağa. Orada saat ərzində ağır işgəncələr, zərbələr, döymə və məndən tələb edirlər ki, mən siyasi fəaliyyətimdən müxalifəçilikdən əl çəkməliyəm, Milli Şuradan kənarlaşmalıyam, orada mübarizə aparmamalıyam. Bax, bu dərəcə və mən təsəvvür edirdim və təxminən, məsələn ki, mən Qarabağda döyüşmüşəm və hansısa bir döyüş şəraitində əsir düşsəm, təxminən ermənilər də mənlə belə rəftar edə bilərdi. Yoxsa, məsələn, axı, dövlət ümumiyyətlə insanların, cəmiyyətin hüquqlarının müdafiəsi üçün yaradılır. Onları uğrudan, nə bilim, xəstəlikdən, xarici müdaxilədən nədənsə qorumalıdır. Və bu qoruyucu dövlət strukturlarının da biri polis idarəsidir. Polis idarəsi, baxın, görün, Azərbaycan dövlətçiliyini nə yerə gətirdilər şahlar. Azərbaycan polisi bir cəza aparatı olaraq Azərbaycan vətəndaşını siyasətlə məşğul olduğuna görə və hakimiyyəti bəyənmədiyinə görə, ona qarşı təbliğat apardığına görə cəzalandırır. Yəni, sanki bir terrorçu ilə, nə bilim, adam uğruna məşğul olan dəstənin üzvü kimi, üzvü ilə davranılan kimi davranılır. Norveçdə, o adada Breivik soyadlı bir Norveç vətəndaşı, səhv eləmirəmsə, 72 nəfəri öldürdü və 100-dən artıq adam yaraladı. O adamı bir kəs belə çıtma da vurma, 72 nəfər öldürmüşdü. Çünki qanunda nə yazır? Qanunda yazır ki, həmin hansı maddə ilə ona ittiham verilməlidir, nə olmalıdır və onun cəzası nədən ibarət olmalıdır. Amma burada biz konstitusiyanın maddəsinin yerinə yetirilməsini tələb edirik. Azərbaycanın dövlət olmasını tələb edirik və bizi ona görə qümənlə bağlıdır müxalifətçilər və illər boyu belədir. 93-dən bu yana belədir. Bizə qarşı represiyanı ona görə aparırlar ki, biz hüquq tələb edirik, dövlətçilik tələb edirik, mədəniyyət tələb edirik, sivilizasiyaya uyğun davranışlar tələb edirik. Bunlar isə, yenə deyirəm, bir ailənin qahmarçısıdırlar. Ölkədə bir feodal hökuməti yaranıb, bir ailənin hakimiyyəti yaranıbdır. Bu, gizlin deyil. Tipik şərq ölkələrində olduğu kimi, bir də Şimali Koreyadakı baba, oğul, nəvə ölkəni idarə edirlər. Burada təxminən belə eyni bir situasiyadır və biz bundan barışa bilmərik. Mənə işgəncə verilərinə sonra çıxır, mən yenidən məndən izahat alırlar və orada kiməsə işgəncə verirlər. Adam dəhşətli, ağrın, adı qışqırır səsi gəlir və orada bir dənə polis zabiti utanmadan deyir ki, ona baxa aşağıda artist deyirlər. Güyək ki, yəni orada işgəncə verən yoxdur, kim ki orada ağrıya dözmür qışqırır, onlar da mənə işdirərək belə artist deyirlər. Yəni bu dərəcə özlərini aşağı səviyyə indirmiş insanlardır. Və o gələn həmin bax zabit məndən konkret olaraq tələb elədi ki, Milli Şurada fəaliyyətini dayandırmalıyam, ümumiyyətlə müxalifəçilik eləməməliyəm, əks təqdirdə məni bandatil adı kimi tanınan o mütəşəkkil cinayətlərlə qarşı mübarizə idarəsinə aparacaqlar və orada, yəni orada ki, bilirsən də orada vəziyyət nətər olacaq. Yəni, daha artıq, daha üstün, daha şiddətli işgəncə ilə hədələdi. Düzün deməyələr. Yəni, demədim mən sizə işgəncə edəcəm. Amma dedi ki, bax, bilinlən, ha, bilirsən də ora necə edir. Yəni, bu indi aydın məsələdir. Və tələb elədi ki, bax, bunu dayandırmalıyam. Mən yenə elə orada ona, vaxt verdi bir 5-10 dəqiqə fikirləşməyə. Gəldi, soruşdu, dedim, yoxdur, mən çandan sonra nə edəcəksən, dedim, əvvəlki fəaliyyətini davam etdirəcəm. Allah baxırda yenə dedi ki, mən gedib bir də gələcəm, fikirləş, bax, eləmə ki, səni biz ora aparaq. Bu gün elə həbsdən çıxmaq, biraz qalmış, bir neçə saat qalmış, həmin
zabit yenə gəldi. Bu dəfə elə keçən dəfə biraz elə mülayim danışdı, belə dilə tutmağa çalışdı ki, dost olaq belə, belə. Bu dəfə isə elə ki, çünki mən birinci onun hədələri haqqında informasiyanı ötürmüşdüm və sosial şəbəkələrdə paylanmışdı. O da dedi ki, o məlumat sızdırılıbdır. Doğru deyilib. Əgər bir səhv bir şey deyilibsə, mən çox təkzib edərəm. Mən bilirəm ki, həqiqəti yazıblar. Orada yenə dedi ki, bəs Əli Kərimli Amerikanın, İranın və Ermənistanın casusudur. Mən də ona kömək edirəm. Və biz dövlətçiliyin əleyhinə çıxış edirik, Azərbaycan dövlətini məhv eləməyə çalışırıq. Yer gəlmişkən orada bir epizod oldu, söz elə yerə gəldi ki, mənim Qarabağda döyüşməyim haqqında söhbət yarandı. Mən bildirdim, mən Borçalıdan gəlib gedib Qarabağda döyüşmüşəm, o dedə öyrənmişəm. Sən orada Azərbaycan əskərlərinə güllə atıbsan, erməni kəşfiyyatına gəlmişsən. Məlumatlar ötürübsən, Azərbaycanın nöqtələrini, məntəqələrini, mövqələrinin koordinatlarını veribsən, üstəlik də talançılıqla məşğul olubsan, bundan sonra da araşdıracaq bu qədər. Mən də istehsa ilə cavab verdim. Mən burada o təvazökarlıq hissini itirmək sayəsə də belə. Mən bir gerçək qəhrəmanam, müharibədə şücaətlər göstərmişəm, bunun sübutları var, şahidləri var, rəsmi müraciət var. Bizim batalyon komandirinin adından ona da brigada komandirliyi, komandanlığı rəhbərliyi təklif eləmişdi. O adam gəlib məhkəmədə də bunu təsdiqləyibdi. Yer gəlmişkən mənim müharibə veteranı vəsiqəsi ala bilmədim. Təsəvvür edin ki, heç kimsə 90-cı illərdə avtobusa pulsuz gedib gəlmək, ictimai nəqliyyatda pulsuz istifadə eləmək üçün mən o vəsiqəni ancaq o imtiyazlar ləğv olunandan sonra ala bildim. Həmin o məhkəmədə həmin adam yenə gəldi, təsdiqlədi ki, bəs doğrudan da o Yaqublu iki dəfə qəhrəmanlığa təltif olunmaya təqdim olmuş şəxsdir. Bax belə və bu dəfə də yenə bildirdi ki, mən tərk eləməliyəm Milli Şuranı Əli Kərimli ilə. Heç bir halda bir yerdə olmamalıyam, onu dəstəkləməməliyəm. Mən də yenə həmin ki, söz dedim ki, bax, mən mübarizəni aparacam. Sən özün seçirsən də şey, mandatı elə götürməkdir. Mən elə bir seçimin zadım yoxdur, mən isə olanı deyirəm. Siz də etiraf edirsiniz ki, bax, polis olaraq ki, orada insanlara işgəncə verir, siz onunla məni hədələyirsiniz. Yox, deyir, mən hədələmirəm, deyirəm də bunu başqa nə cür başa düşür? Oğlunuzla bağlı sən təhdid edir? Bəli, oğlunla bağlı, deməli, hələ Nərman, Nəsimin polis dairəsində konkret hədələyirlər ki, öldürəcəyik, onu da qızının yanına göndərəcəyik. Bu da dəfələrlə deyib, oğlunu fikirləş, onu bədbəxt eləmək, büyün də dedi, yenə dedi. Hədələyirlər də indi düşünək ki, insanı zəif yerindən və görün, Azərbaycan dövlətçiliyi nə günə düşür, baxın, görün. Mən sizə bir məqamı deyim, indi axşam canlı yayımda olanda deyəcəm. Mən müharibədə olanda mən elə gəlir ki, Azərbaycan ordusunda yeganə döyüşçü mən olmuşam ki, döyüşdüyüm günlərdə mən gündəlik yazmışam. Elə bir hala rast gəlməmişəm. Məsələn, Rey Kərimoğlu yazıbdı, döyüşdən qaydandan sonra xatırlayaraq yazıbdı. Amma mən hər günə yazırdım dəftəri və arxasında ünvanımı, telefonumu yazırdım. Əgər ölsəm, üstündən tapıb evə göndərsinlər və dolduqca dəftəri göndərirdim. Və orada nə idi? Təsəvvür edin, mən o vaxt Pənah Hüseyin dövlət katibi idi. Nəcməddin Sadıqovu da həmin 709 nömrəli briqadanın komandiri idi və briqadanın da qərargahı Tərtər şəhərində yerləşirdi. Mən gəlib orada Nəcməddin Sadıqovla görüşmüşəm. Tərtər icra hakimiyyətinin başçısı, o da döyüş əməliyyatlarına rəhbər edirdi. Sərdar Həmidovla görmüşəm və onlardan xahiş eləmişəm ki, siz bizim əsgərlərə deyin ki, heç bir halda əsirlərlə köbut davranmaq olmaz. Və mənim gündəliklərimə baxın, mən onu indi yazmıram. Hələ mən bilmirdim müharibədən sağ qayıdacam, gələcəm. Mən bilmirdim ki, bu müharibənin axırı nə olacaq. Mən bilmirdim ki, Heydər Əliyev gəlib 6 rayonu düşmənə təhvil verəcək. Mən orada döyüşəndə onda üstünlük bizi idi. Və erməni əsirləri götürmüşük biz. Və mənim gündəliklərimdə var. Mən bir erməni əsirinə kiminsə güldən ağır söz deməsinə imkan verməmişəm. Yeməklə təmin eləmişəm, siqaretlə, yaralarını sarmışam, qadınları götürmüşəm, qoymamışam ki, bir təhqirami söz deyilsəm. Mənim gündəliklərimdə var.
bu Tofiq Yaqublunun düşüncəsi, insani düşüncəsi, bu da bax İlham Əliyev hakimiyyətinin mahiyyəti. Baxın, amma mən biləm, çox dəyəcəklə yalandır, biz elə bir şey eləməmişik. Amma mən sizə deyirəm, mən heç nəyi bir miskal artırıb eləmirəm, artırmağa da ehtiyacı yoxdur. Zaten Azərbaycan polisin, Azərbaycan hakimiyyəti hamı tanıyır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.